Siz qeyd elədiniz ki, Qarabağ hələ ki Çempionlar Liqasının qrup mərhələsinə hazır deyil. Yəni Dinamo, Zagreb təmsilçisi kimi kollektivlərlə başa-baş mübarizə apara bilməz. Amma Avroliqada biz baxırıq ki, hətta Çempionlar Liqasında oynayacaq komandalardır yenə də. Necə keçəcək bu Avrokuboklar sizcə Qarabağ üçün? Açığı ümid vericidir. Bax, son günlərdə elə dönən keçirilən Zirə Qarabağ oyununda biz yeni transferi gördük Qarabağın heyətində. Olduqca mənim çox xoşuma gəldi. Addayı çox sürətlidir. Təpə-tək mübarizələrdə qalib ayrılır və indi Juninho bir qədər silkələnməlidir. Yəni ona artıq belə deyək də rəqabət var. Yeri gəlmişkən elə hesabı daşdı. Yəni çox xoşum gəldi. Çox səviyyəli futbolçudur. Amma müdafiədəki problemlər qalır. Mən düşünürəm ki, müdafiə ilə də bağlı Qurban Qurbanov nəsə fikirləşməlidir. Nə düşünürsünüz ki, transfer olmalıdır? Bir müdafiəçi transfer, səviyyəli bir transfer, müdafiəçi transfer olsa daha yaxşı olar. Qapçı problemi düşünürəm ki, həll olub. Hücumdakı problem də olmayacaq. Markolar iş başında olacaq həmin vaxtacan. Yaxşı bir müdafiəçi də alınsa, düşünürəm ki, Qarabağ hər bir bu klubların hər biri ilə başa-baş mübarizə apara biləcək.